Bakıda daha bir dəhşətli hadisə baş verib. Belə ki, ötən gecə saat 22 radələrində paytaxtın Qaradağ rayonu ərazisində iki nəfər qatarın altında qalaraq ölüb. Qafqaz İnfo əldə etdiyi məlumata görə 1995-ci il təvəllüdlü Fərzəliyev və 2007-ci il təvəllüdlü Zərbəliyev hərəkətdə olan qatarın altında qalıblar. Onlar aldıqları ağır xəsarətlərdən hadisə yerində həyatlarını itiriblər. Hadisə ilə bağlı dəmir yol nəqliyyatında polis idarəsi tərəfindən araşdırma aparılır. Baş vermiş faktla bağlı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətində məlumat yayıb. Bildirilib ki, dünən saat 22.15-də ADE-yə məxsus elektrovoz Qobustan Səngəçal istiqamətində hərəkətdə olarkən iki nəfər qəfil qatarın qarşısına çıxıb. Maşinist tərəfindən təcili tormozlama aparılsa da, məsafə az olduğundan hadisə qaçılmaz olub. Təəssüf hissi ilə bildirir ki, stansiya əməkdaşları tərəfindən hadisə yerinə dərhal təcili yardım briqadası çağırılıb, lakin hər iki şəxs aldıqları ağır xəsarətlərdən dünyasını dəyişib. ADE bir daha insanlara çağırış edərək onları dəmir yolu xətlərini yalnız müəyyən edilmiş yer və piyada keçidlərindən istifadə etməklə keçməyi, məhdudiyyətli görünmə şəraitində, habelə sutkanın qaranlıq vaxtı xüsusilə ehtiyatlı olmağı, yolu keçərkən diqqəti yayındıran hərəkətlərdən, o cümlədən mobil telefon yaxud qulaqlıqdan istifadə etməkdən çəkinməyi ciddi tövsiyə edir. Qaydalara riayət etmək hər bir vətəndaşın borcudur deyə məlumatda vurğulanıb.